Hamza təkrardan salamlar dostlar, kanalıma hoş gelmişsiniz. Bu cinslərlə bərabər telefonunuza necə assistiv toluş oluşturmanı göstereceğim. Bunun için Play Market'e giririk. Arama yerlerine yazırıq ki assistiv toluş. Yazırıq dostlar. Gördüyünüz kimi assistiv toluş demekti. Dostlar, bu assistiv toluş iPhone'larda olan kimidir. Dostlar, indi mən onu özümə şey eləyəcəm. Dostlar, adına assistiv toluş demekti dostlar. Siz də yazın, gəlsin. Gördüyünüz kimi şəkildə belə bir şeydir. Yəni ki, qıraqda belə hər şeyi göstərə bilərsiniz yəni ki, dostlar, video çəkəndə göstərə biləsiniz deyə. Dostlar, bu iPhone'larda da var. Məsəl üçün iPhone 6, iPhone 5, iPhone 4'də bilmirəm var dostlar, amma iPhone'larda olur dostlar beləsi bir şey. Dostlar, iPhone'larda olur beləsi bir şey dostlar. Dostlar, bir dəqiqə yüklənsin. Mən atacağım dostlar, hələlik videonu durdururam. Dostlar, yüklənir dostlar, az qalıb. 70%, 73% dostlar. Dostlar, assist kanala abunə olmağı və like atmağı yaddan çıxartmayın dostlar. Dostlar, əgər bu videoya bir 15-20 min like gəlsə, sizlərlə bərabər PUBG Mobile Lite oynayacağım dostlar. PUBG Mobile Lite oynayacağım. 20 ya da 15 min like gəlsə. Dostlar, quraşdırılır indi. Quraşdırılana sonra açaram mən indi. Hə dostlar, quraşdırıldı. Dostlar, indi bu assistiv toluşa giririk. Dostlar, assistiv toluşa bir dəqiqə girdik. Burada gördüyünüz kimi de belə bir şeydir. Sizin qabağınıza belə bir şey çıxacaq. Dostlar, cihaz parametrləri buradan icazə verinə basırıq. İcazə verdik. Buradan çıxırıq dostlar. Dostlar, çıxdıq. Bilirəm basırıq. Gördüyünüz kimi iPhone'lardaki kimi məndə də oldu. Baxın, bunun üstünə basırsınız məsəl üçün ayarlar. Buradan məsəl üçün ışığı seçirik. Baxın dostlar. Gördüyünüz kimi oldu. Dostlar, videom bu qədər. Sağ olun dostlar. Kanala abunə olmağı yaddan çıxartmayın. Sağ olun.